Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Vessalatu vessalamu ala ashrafil anbiya vel mersalin. Nebiyina Muhammedin ve ala alihi ve sahbihi ecma'in. Amma ba'd. Deməli az qardaşlar. Son vaxtlar qardaşların ən çox verdiyi suallardan biri deyirlər ki, bu məhdudiyyətləri olan zaman çox zəifləmişik. İbadətlərdən geri qalmışıq. İmanımız zəifləyib. Nənə şey edə bilərsən. Neyniyə nə ki manımız artsın. İlk olaraq onun deyim ki, Allah Subhanahu va Taala məxluqatı imtahan üçün yaradı, bilirsiniz. Allahu Taala öz kitabında bunu dəfələrlə neçə yerdə buyurub. Və qərarə sürəsən ki, ayədə Allah Taala buyurur ki, "Valanabluwannakum bi şey'in minal xaufi vel cu'i və nqsi minal amwala və l-ənfusi və thamaratin, və bəşşirissabirin." Yəni sizləri qorxu, acılıq, İnsan mal itkiseyinlə, məhsul azlığı ilə imtahan edəcəyik. Səbr edənləri müjdələ. Başqa bir ayədə Allahutaala buyurur ki, Əlif lâm mim Ənkəbə surəsində Bismillahir-rahmanir-rahim Əlif lâm mim ahasbannasu ayutraku an yaqula amannahuum la yuftanoon. İnsanlar iman gətirdikdən sonra imtahan olunmayacaqlarını mı sanırlar? Tərk olunacaqlarını mı sanırlar? və laqad fatenə və laqad fatenənə lidən min qabləhim biz onlardan öncəkləri də imtahan elədik fə layəlemənəllahu ləzinin sədəqə və layəlemənəl kəzibin Allah təala sizlərdən kimin sadiq olduğunu və kimlərin yalançı olduğunu yoxlamaq üçün imtahan mütləq olacaq bu məhdudiyyətlər birinci və axırıncı imtahan müsibətlər deyil ondan əvvəl də imtahanlar olur müsibətlər gəlib insanların başına müsəlmanların başına bundan sonra da müsibətlər imtahanlar gələcək Əziz Müselmən qardaş, bu o deməkdir ki, hər müsibət imtahan gələndə zəifləmək lazımdır. İbadətlərdən uzaqlaşmaq lazımdır. Xeyr. Deyək ki, məscidlərdə məhdudiyyət varsa, ibadət yerlərində məhdudiyyət varsa, deyək ki, hər artıq yerdə toplaşmaqda məhdudiyyətlər varsa, bu o deməkdir ki, Allah az zikr eləyəcək. Bu o deməkdir ki, elm öyrənməyəcək. Xeyr. Hər bir halda imtahan gələ bilər. Bu birinci və sonuncu imtahan deyil, bundan böyük müsibətlər gələcək. Bu hələ həl elə belə yüngülüdür. Hər gələn gün əvvəlki gündən daha şərlidir. Bu nədir ki? Elhamdülillah imanın, imanımızın əlimizdən getməyib, bizi sıxan yox, bizi danlayan yox, bizi tutan yox. Elhamdülillah. Bir adi bir imtahan da olub, bir müsibətdir. Allah Tala bu imtahanlarla, bu müsibətlərlə kimləri sadiq qodğur yoxlamaq istəyir. Kimlərin sabit olduğunu yoxlamaq istəyir. Kimlərin yalançı olduğunu, kimlərin sadəcə ola imanı edirətdiyini yoxlamaq istəyir. Allah Tala qullarının dərəcəsini qaldırmaq istəyir bu imtahan və müsibətlərlə. Bunlar elə belə şey deyil. Hər gələn müsibətə görə mömin səbr eləyirsə onun üçün mükafat var. Necə hədis-şərəfdə gəlir Allah Resulü sallallahu əleyhi və səlləm buyurur: Mükafatın böyüklüyü bəlanın böyüklüyü qədərdir. Nə qədər imtahanın, müsibətinin böyük əzəmətli olarsa, səbr eləsə mükafatın bir o qədər böyük əzəmətli olar. Və Allah həqiqət bir qobmuş sevərsə onları imtahan eləyər. Və kim razı qalarsa ona Allahın razılığı vardır, kim qəzəblənərsə onun üçün qəzəb vardır. Deməli, birinci növbədə bilginəcə qardaşım, bu bir imtahan, bir müsibətdir. Allah bizi sınağa çəkib. Sadiqləri yalançılardan yoxlayır. Zəifləri güclərdən yoxlayır. Seçmə ələkdir sanki imtahan, müsibətlər bir ələkdir. Kimin razı qalacağını, kimin qəzəbli olacağını yoxlayır Allahutaala. Və hər bir mömin də deməli səbir etməlidir. Səbir edərsə mükafatı böyük olacaq. Başqa bir hədisə gəlirik, Allahın Rəsululu sallallahu əleyhi və səlləm buyurur ki, Bir möminin başdan gələn hər bir müsibət, qəm, qüssə, kədər, xəstəlik, yorğunluq, hətta ayağına batan tikan sayəsində onun günahları üçün kəffarədir. Deməli, sənin sən nə ilə üzləşsən, nə müsibətlər gəlsə səbir etsən, Allah bu sənin günahların üçün kəffarədir. Deməli, həmişə rahatlıq olmayacaq. Həmişə arxanın gəzə bilməzsən, rahat gəzib rahat imtahan, ibadət edə bilməzsən, imtahan olunmaq Allahın qədiridir. Allah imtahan eləyəcək. Qiyamətə qədər imtahan var. Sizlərdən kimin salih əməl oldu yoxlanacaq Allah Taala məxluqatı yaradı. Düzdürmü qardaş? Deməli, birinci yadda saxla ki, qardaş. Bunu zəifləməyə bəhanə gətirmək lazım deyil. Allah bizi imtahan eləyəcək. Aclıqla, qorxu ilə, övlad itkisilə də ola bilər, insanlar itkisilə də, məhsul yoxluğu ilə də, dinimizlə də imtahan oluna bilərik. Səndən, məndən tələb olunan qardaş bu imtahanlarda sabit qalmaqdır, Allahdan sabitlik diləməkdir. Allahutaala kitabında buyurur ki başqa bir ayədə "Vec'annâ ba'dakum li ba'din fitneten atasbirun" Biz sizləri bir-birinizə imtihan etdik. Səbr edəcəksiniz. Görürük kim səbir edəcək. Allah varlıları kasiblər ilə imtihan edir. Kasibləri varlılarla. Varlı kasıbın haqqını yeyir, ona baxmır zəkat ələsin çıxarmır. Haqqına girir. Fitnə də onun üçün kasıb. Kasıb da baxır varlığa, kəsəd aparır. Onda o nəmətdən ondan getməsini istəyir. Varlı da kasıb üçün fitnədir. Sağlam insan xəstə üçün fitnədir, xəstə sağlam üçün fitnədir. Alimlər bir-birinə fitnə ola bilər, elm tələbələri bir bir-birinə fitnə ola bilər. Nə ilə? Həsədlə, paxıllıqla. Hər kəs bir-biri üçün fitnə ola bilər. Övladlarımız, mal dövlətimiz bizim üçün fitnədir, yoxsa yox. Lakin səmimi kişilər, sadiq kişilər o kəslərdir ki, nə ticarətləri, nə alış-verişləri, nə övladları, nə mal dövlətləri onları Allahın zikrindən, namaz qılmaqdan, zəkat verməkdən yayındırmaz. Nizayələrdə gəlir və onlar qiyamət gününün qəbrlərin və gözlərin çevrəcəyi gündən qorxarlar. Möməndən tələb ondan sabit olmaqdır. Allahdan sabitlik diləməkdir. Hər hansı bir fitnə imtahan müsbət olur olsun, bu gün məhdudiyyətlərdir, ibadətlərin bağlısa və başqa məhdudiyyətlər ola bilərsə və başqa fitnələr ola bilər. Mömən sabit qalmalıdır. Allahdan sabitlik diləməlidir. Bu bunun birinci tərəfi qardaşlarım. Sənə təsəllü olsun ki, bu bir imtahan müsbətdir. Özünü möhkəm tut, Allahdan sabitlik istə, Allah sənin sadiq olub-olmamağını yoxlamaq istəyir. Sabit qalsan, səbir etsən Allah yan lərəcən artacaq. İkinci qardaşım, bəli, iman zəifliyirsə, bunun səbəblərini axtarmaq lazımdır. Kökünə niyə imanım zəifliyir? Fərqi yoxdur, pandemiya olsun, başı COVID xəstəlikləri olsun, fərq yox, nə olursa olsun, hər hansı bir müsibət olursa olsun. Əgər zəifliyirsə, səbəblərini axtarmaq lazımdır. Fələ gelisə, imanım zəiflədisə, ibadətlərdən soyudumsa səbəbini axtarmaq lazımdır. Niyədir? Səbəb nədir? Səbəblər çoxdur zikrliyyə müəddələrinə qeyd eləyək. O səbəblərdən də biri bax bu qeyd etdim nususları bilməmək, bunlardan qafil qalmaq imtahan nususlarından. Səbir nususlarından, ayə hədislərindən qafil qalmağımız, bəli bax səbəblərdə bir də o ki, imanımız zəifliyir. Başa düşməmişik Allah Tala bizi niyə imtahan edir. Eləc güman edirik ki, imtahan olunmayacağıq. İmanım varsa bu gün həmişə belə olacaq. Bax bunlardan qafil qalmışıq. Özümüzü ona hazır görməmişik. Müsbət bəla gələndə artıq İnsan fitnəyə uğrayır, səbir eləmir, düzdürmü? Hər hansı bir müsibət, bəla gələr, gəlsin. Deməli, nususlardan qafil qalmışıq, imtahan nususlarından, səbir nususlarından qafil qaldığımıza görə görsən bir problem gələn kimi zəifliyirik. İkincisi səbəblərdən biri gözəl qardaşlar bu çox mühümdür. Ola bilər ki, bu səbəblərdən biridir. Ola bilər ki, biz rahatlıq halımızı Allah haqqı ilə qorumadıq. İmtahanlar müsibətdə gəldi, Allah da bizi qormadı, zəiflədik. Ola bilər yoxsa yox? Allah Resulullah sallallahu aleyhi ve sellem İbn Abbas'a öz əmisə olur. İbn Abbas da körpə bir bir uşaq olur. 5, 7, 8 yaşında bir uşaq olur. Ona görə nə tövsiyə edir ki, ey uşaq, İhfazillah yahfazuk. Allahı qoruş, Allah səni qorusun. İhfazillah təcit və tujahak. Allahı qoru ki, yanında, qarşında görəsən. Başqa rivayətdə ləfsə gəlir ki, kim rahatlıq halında Allahı qoruyarsa, Allah tanıyarsa, Zətinlik halında Allah da onu tanıyar. Onun imdadına gələr. Deməli ola bilər ki, qardaşlarım zəifləməyimin səbəblərindən biri biz rahatçılıq halımızda onda haqqıyla Allahı ibadət eləməməyimizdir. Aşəklerimiz çox olub ki, bax bu fitnələr, müsibətlər, imtahanlar gələndə imanımız zəifləyib. Həm zəifləmə, sən görərsən nə qədər qardaşlar var, müsəlmanlar var. Yenə sabitdilər imtahan, müsibətdə qarşısında, fitnələr qarşısında sabitdilər. Sabit olmayanlar ola bilər ki, səbəblərindən biridir. Rahatçılıq halında haqqıyla Allahı ibadət eləməmək arxağa gəzirmiş. Yəni Bilə ki belə də olacaq. Həmişə belə olsa rahat olacaq. İtaətində büdriyib ola bilər. Bax səbəblərdən biri də olsun. Ola bilər. O səbəblərdən biri olsun. Həmçinin səbəblərdən qardaşların yaxşı dost seçmək. Ola bilər ki bax bu ərəfələrdə yaxşı insanlardan oturub durmamışıq. İmanımız zəifdir, salihlərdən uzaq düşmüşük. Abidtlərdən uzaq düşmüşük. Elm tələbələrindən uzaq düşmüş ola bilər ki, bax bu problemlər, müsibətlər, bəlalar gələndə sabit qala bilməmiş, imanımız zəifləyib. Səbəblərdən biri də ola bilər. Allah Subhanahu va Taala Musa'nın qəssəsini bizə göstərir, bəyan eləyir. Musa ona və ki, Firavunun yanına göndərəndə ona haqqı başa salsın, deyini başa tövhidi başa salsın deyə Musa nə etsir Allahdan? Öz doğma qardaşı Harun onun köməkçi olmağını istəyir yardımcısı. Dəvət meydanında, bu dində, din işlərində yardımcı adam axtarır, köməkçi axtarır. Nəyə görə keynusa bihə kəsira və nəzəkirə kəsira səni çoxlu tərifləyək və səni çoxlu zikr edək. Deməli qardaşım, bu, bu meydanda, bu bu dünyada, bu sən müsafirik. Biz burada müsafirik. Biz burada müsafir kimi gəlmişik. Səfərdə sənə yaxşı yoldaş lazımdır. Salih insan dost lazımdır ki, səni hər dəfə xatırlatsın. Üdürəyəndə sənə nəsihət eləsin. Ola bilər ki, bu, bu ərəfələrdə salih insanlarla yoldaşlığı azaltmışıq. Nəssətlərimiz azalıb, xatırladanımız azalıb. Ola bilər yoxsa yox, səbəblərdən biridir. Sələflər həmişə öz yoldaşlarından ayrılandan sonra, onu yola salandan sonra tövsiyə edərdi ki, zahiri halından salamat qaldığın insanlarla oturdur. Yəni ola bilər hamımız evlərimiz var. Dostdur, insanlar və bilirsən, dostuq elirsən, sabah küsəndə bütün evlərinizi hər yerdə danışdı, ifşa elədi. Yaxşı dostuydun, əybi olmayan da nəsihət eləyərdi. Ayrılmış və evlərimə ifşa edirsən, deyir bax belə insanı tutub durma. Elə insanın oturduğu yerdən ki, sənin zahiri halına görə ondan salamat qala bilərsən, dilindən, qəlbindən salamat qalasan. Əybi ilə danışmasın, gizləcsin evlərinə, sənə nəsə tilənən olsun. Həmçinin səni doğru yola yönəldən bilisi olsun, sənin yoldaşlığın, dostluğunuz səni doğruyola yönəltsin və onu gördüyün zaman onunla qarşılaşdığın zaman sənə Allahı xatırlatsın. Bax belə insanlarla dostluq etmək lazımdır. Vallaha bilər ki, bu ərəfələrdə imtahanlar, müsibətlər ərəfəsində və ondan qabaq müsibətlər gəlməmişdən qabaq yaxşı insanlarla otub durmamışıq, salih insanlarla otub durmamışıq ki, bax problemlər gələndə sabit qala bilmərik. Səbəblərdən biri o ol, olur. Bəli, birbaşa də elədir. Allah Resulü sallallahu əleyhi və səlləm nə buyurdu? Yaxşı salih kişi ilə pis kişi ilə dostluğunu misal nəyə bənzədib? Ətir satanla körük vurana. Birbaşa də elədir də. Salih insanı oturduracaqsan, ondan tərsidənəcəksən. Zəiflərlə, cahillərlə, günahkarlarla otub duracaqsan, ondan təsirlənəcəksən. Və müsibətlər, bəlalar, imtahanlar gələndə sabit qala bilməyirsən, daha da zəifləyəcək. Düzdürmü qardaşım? Demək, ola bilər ki, səbəblərdən biri salih insanlardan uzaq durmamışıq. Və ya salih insanlarla dostluğumuzu azaltmışıq. Səbəblərdən biridir. Həmin üçün görək qardaş, imanımızın zəifləməsinin səbəblərindən istər bu pandemiya ərəfəsində olsun, istər bundan qabaq və ya sonra olsun, hər an ola bilər imtahanlar, müsibətlər. Allahın kitabından uzaq düşmək, az oxumaq, tədəbbür eləməmək ən böyük bəlalardan biridir. Sosial şəbəkələrdə vaxtımızı nə qədər istəyəsən sərf edirik. Bu reallıqda heç kəs bundan dana bilməz. WhatsApp-da itirdiyimiz vaxtlar, Facebook-da itirdiyimiz vaxtlar, televizor qarşısında itirdiyimiz vaxtlar, hələ mən başqa əyləncələrdən danışmıram. Onların yanında Qur'anə olan vaxtımızı nə qədər ayırmışıq? Vallahi hər kəs bu sal özünə versin. Və mən və siz hər biriniz Ola bilər gün ərzində 3 saat, 4 saat WhatsApp-da, Facebook-da vaxt itirirəm, amma gün ərzində yalnız yarım saat belə Quran oxumuram. Bundan sonra kim salamat qalmağınə əmin ola bilər? Necə imanı zəifləməsən ki, bunun Allahın kitabıyla olan bağlılığı bu qədər zəifdir. Allahın kitabı nurdur, şəfadır, qəlblərə şəfadır, bədənlərə şəfadır. Hidayət yoludur, insan sabit qalması üçün ən böyük səbəblərdən biridir. Onu oxumaq, tilavət etmək, əzbirləmək, əməl etmək, yaşamaq, onunla məhakimə olunmaq Bunlar olmayandan sonra əlbəttə iman zəifləyəcək qardaşım. Əlbəttə iman zəifləyəcək. Allah Rəsulullah sallallahu alayhi və sallam öz gömmünün Rəbbinə şahid edir. Maqalərəsulü ya Rabb inna qawmi ittaqadu hadəl Qur'ana mahşura. Ey Rəbbim gömmüm bu Qur'anı tərk elədi. Qureş boyun əymədi, itaat eləmədi, əmrlərindən boyun əymədi, qadağalarından çəkinmədi, Qur'anı tərk edib heciyyətlər arxalarını attdılar. Allah Rəsul şahid edir gömmünnün. Qur'an tərk eləmək təhsün iman gətirməmək deyil. Qur'an tərk etmək, hicrən deyəndə alimlər necə İbn Qayyim rahiməllahu, deyir, Qur'anı hicr etmək, tərk etmək, yəni onu oxumamaq, lazım olan məhsə ailələri əzbərləməmək, onu əməl etməmək, onunla ruqya olunmamaq, müalicə olunmamaq. Bir ans insanlar var, biraz başınızda orası, bura sağ yerində sraz nəyidir? Həmen gedir dərman alır. Qur'an da oxuda. Bəlkə də Qur'an oxudun, 5 dəqiqə sənin ağrın keçdi. Düzdür yoxsa yox? Bəlkə də dərmanlara nə qədər pul xərcləyirik. İxlasən bəlkə Fələq, Nas surələri oxusan bəlkə həmen şəfa yanı taparsan. Birisə səhabələrin kisəsini bilirsiniz, gedib də bir qəbilənin yanına kisəndə onlardan yeyəcəksə vermirlər. Sonra belə olur ki, Allahın qətərindən qəbilənin rəisinin, rəhbərinin əqrəb sancır. Nə ilə müalicə edir? Otla, nə bilim dərmanla? Yox, Fatiə surəsini oxuyur, 3 gün dəalbalar Fatiə oxuyur ona. Sorun şəfa tapır. Vaq Quranı tərk etməyin növlərindən biri Quranla müalicə olunmamaqdır, oxu eləməməkdir. Dərmana qaçırıq. Həkimə qaç. Bəli, səhiblər də mən demirəm dərbana həkimlər ata, xeyr. Lakin Qur'anla müalicəndən payın da olsun. Bu növ müalicədən də payın olsun ki, Qur'anı hicr eləyənlərdən olmayasan. Həmçinin Qur'anla muhakəmə olunmamaq Qur'anı hicr eləməkdəndir. İki məsəmə arasında ixtilaf çıxdığında həmin qərağdan adamlar çağırılır. Başqa-başqa kimlərə isə müraciət edilir? Allahın kitabına, peyğəmbər sünnəsinə qayıt. İxtilaf kimi görək kitab sünnədə bunun əlaci necədir? Bunun cavabı nədir? Bax, bunlar hamısı Qur'anı hicr eləməyə, Qur'anı tərk etməyə daxildir. Əziz əzizlərim ayımızın, imanımızın azalmağın səbəblərindən qardaşlarım Quranla olan münasibətimiz çox zəifdir. gündəlik həyatımızda hər şey vaxt tapırıq. saatlarla vaxt səpirik, lakin Allahın kitabından bəlkə məsüp namazdan sonra heç bir səhifə oxumuruq. Zaten ən son vaxtımız da vaxtı oldu. Yəni ki, səhbdən sonra ham işçi qadamdır qardaş. İşdən də axşam gəlir, yorulur. Hə, Uzaq başı bir stəkan çay içib bir namazını qılıb qardaşlarla 5-10 dəqiqə söhbət edib gedib yatacaq. Bu bizim gündəlik həyatımızdır. Bunu hamınız özünüz belə yaşayıb görürsünüz. Həç olmazsa Allahın kitabından 1 səhifə, 2 səhifə, 3 səhifə, hizbəsiz də gecə namazında oxu ki, Quranı hicr eləyənlərdən olmayasın. Həm də əməl etmək mühümdür. Bu gün oxuyurlar, lakin əməl etmirlər. Allah o da mühümdür. Quran necə Həsənəbətt rahimehullah deyir ki, deyir insanlar Quran nəyə nazil olub? Əməl etməsini, düzdürmü? Deyir Quran əməl edilsin deyə nazil olmuşdur, lakin insanlar onun oxumağını əməldən sayıb. Bircə təkcə oxumaq əməl sayılmır. Qur'an tək onun üçün nazil olmayıb ki, sən mücərrəd tilavət edib oxuyasan. Deyir, Qur'an əməl olunsun deyə nazil olmuşdur, lakin insanlar əməli nədən saydılar? Tilavətindən. Bəli, tilavət etmək lazımdır, oxumaq lazımdır, lakin başucə məqsəd bu deyil axı. Qur'an niyə nazil olub? Əməl edək deyə. Əməli etmirsənsə, deməli Qur'anı hicr edənlərdən, tərk edənlərdənsənsən. Qurandakı olan qadağalardan çəkinmiriksə, əmrlərini yerinə yetirmiriksə, Deməli Qur'anı hicr edib tək eləmişik qardaş. O necə həmişə o gözəl bir misaldır. Sələflərdən biri deyir, indi yəni, Qur'anı əməl etməyənlər, tədəbbür etməyənlər haqqında oxuyur ayəni tədəbbür eləməyənə, başa düşməyənə oxuyur, nə deyir? Deyir öz namazında deyir Qur'anda namazında namaz, namazında Qur'an oxuyurdu. Qur'an tilavət eləyir və gəlib bu ayəyə çatır. Ələ ləənəตุллаһ ələ zalimin Allah zalıma lənət eləyir. Özü də deyir zülm edir insanlara. Deməli məqsəd təkcə tilavət deyil də içindəkinə əməl elə. Allah tələb edir ki, Allah zəhmə lanət eləsin. Deyir bu özü də deyir insanlara zülm edən də zalımdır. Sən necə Quran əməl etdin? Deməli içində oxuyanları tədəbbür etmirsən. Başa düşmürsən nə oxuyursan? Oxuyub tədəbbür eləmirsən də. Elə bir buna aid deyil. Bəlkə zülm etmirsən? Zülm edirsə deməli səndə o ayədən payın var. Lanət nədir? Lanət Allahın rəhmətindən uzaqlaşmaqdır. Şeytana yaxın olmaqdır. İbnə Qayyim günahların zərərlərini danışır ki, deyir kim Allah'a daha çox yaxın olarsa Allah Ta'ala itaat eləyirsə bərəkətdən payı bir o qədər olar. Nə qədər Allah'a yaxınsan, xeyir bərəkətdən payın bir o qədər çoxdur. Amma də onun əksinə deyilir lənətdir. Lənətdir deyir. Kim də bir lənət də kimə gəlir? Şeytana. Kim ki şeytana yaxın olarsa, nə qədər şeytana yaxındısa, lənətdən bir o qədər payı da o qədərdir. Çox şeytana yaxın olacaq, çox itaat eləyəcək, lənətdən payı bir o qədər çox olacaq. Az itaat eləyəcək, günahlar deyək ki az olacaqsa, bir o qədər də payı var. Nə qədər çox yaxınlaşsın, hər kəsə bir o qədər payım var. Deməli Qurani haqqı ilə əməl eləmirik. Tədəbbür eləmirik, oxuduqlarımızı bilmirik. Ona görə bəzi qardaşlar şikayət edir, qardaş ruqiə eləyirəm, müalicə oluna bilmirəm. İndi müəyyən insanlar var, cin toxunanda, sehr onanda, bilirsən, müəyyən zikrələr, ayə hədisləri var da deyirlər ki, davam etdirəcənsən deyə. Qıl elənilir ki, mənə təsir eləmir, eləməz də. Aləmlər deyirlər ki, Quran və sünnədə gələn dua və zikrlər. Əgər onun mənalarını başa düşmüyüb deyirsənsə, tədəbbür eləmirsənsə təsiri zəif, faydasız olacaq. Sən Quran oxusan, özü ruhu gəlirsə, amma içində nə olduğunu başa düşmürsən, nədir? Səhər axşam biz ikidəni edirik. Sorursan, mənasını da bilməyəcək, amma eləyir. Kitabdan oxuyur, eləyir, həfizləyir, fərqi yoxdur, eləyir, amma içində olanı başa düşmür. Sən bilmədin, sən nə deyirsən? Namaz qılır, namazın sözlərini sorursan ki, başını ayağa tərcümə edib eləyə bilməyəcək. Başa düşməyəndən sonra sən necə deyə bilərsən ki, mən xushu ilə namaz qıldım? Necə deyə bilərsən? Sən kimi zikr edirəyini, kimi andığını başa düşmürsənlərdir. Kimi tərif etdiyini başa düşmürsən. Namazı xuşu ilə qılmaq olar qardaşım. Belə halda elə qıla bilməsan xuşu ilə. Çünki bilmirsən nə deyirsə, başa düşmürsən mənalarını, dərk eləmirsən. Ona görə Allah təala deyir ki: "Əfə halaqətədə bəronə Qur'an, məgər onlar Qur'anı tədəbbür etmirlərmi? Amala qulubun aqfalu hayə yoxsa qalb qəbl qalbələri qıfıllıdır. Kitabun anzalnahu ilayka mubarakun li yaddabura ayatihi və li yatadhakkaru lulakbar." Biz sənə bu mübarək kitabı ona görə nazil etdik ki, ağıl sahibləri ibrət alsınlar və ayələri üzərində tədəbbür etsinlər. Bax, Quran bunun üçün nazil bu mübarək kitab. Ayələri üzərində tədəbbür edək və ağıl sahibləri ibrət alsın deyə. Bu olmayandan sonra hansı xeyirdən, bərəkətdən danışmaq olar? Əlbəttə iman zəifləyəcək. Və insanı da yumşaldan, insanı müdayim edən və qəlibinəki sərtlik qaldıran ən böyük səbəblərdən biri vallahi qardaşlar Quran tilavətidir. Görsən bəzi insanlarda qobuluq var, sərtlik var. Quran az oxuyursan. Ola bilər Quran tilavətin azdır. Çünki Allah təala kitabında deyir ki: "لو أنزلناه هذا القرآن على جبلٍ لرأيته خاشعًا متصدعًا من خشية الله." Əgər biz bu Quranı dağa nazil etsəydik, sən o dağı Allah qorxusundan əriyib parça-parça olduğunu görərdin. İbn Qayyim rəhmətulləhi ki kimlər ki qəlbi bu dünyada Quranla yumuşalmırsa, ərimirsə, qiyamət günu onun qəlbinə əridən cəhənnəm odunun olması Allahın hikmətinə müxalifdir. Bu adam ki bu dünyada sənin qəlbin yumuşalmadı bu Quranla, xəbərin olsun qiyamət günu o qəlbi və əridən cəhənnəm odudur. Ya bu dünyada yumuşaldacaksan gedək ki qiyamət günu mütləq və müttəq cəhənnəm odu sənin qəlbini yumuşaldacaq, əridəcək. Ona görə də mən deyirəm ki nə qədər insanlar var deyir, baxırsan deyir, qəlb nədir? Bit ət parçəsindən. Düzdür, ətparsınız. Deyir, lakinə insanlar var ki, onların qəlbləri o dağlardan, daşlardan da sərtdir. O dağlar nədən ibarətdir? Qayalardan, daşlardan, düzdürmü? Möhkəm, bəlkə sərt. Qaya və daşlardan. Deyir, lakinə insanlar var ki, onların qəlbləri o dağlardan, o daşlardan da sərtdir. Niyə? Quran içindəkilərdən faydalanmır ona görə. Qəlb Quranla yumşalmırsa, deməli vallahi problem var, qardaş. Problem var. Nə qədər qobo olacaqsan, nə qədər sərt hədisə insanlar var, qardaşım. Sərtdir, qobudur. Söz deyən ki, məsəblə şüstü və cumuz şığıyır. Sərt deyirəm, mülahimət azdır. Qardaş, Quran çox oxu. Oxu ki, qalbin yumşalsın. Və tədəbbür elə oxu, mənalarına baxıb oxu. Biz toxumuz onu da zətn indi Quran elə bir elmdir ki, bilirsən, axt, sən ərəbcə bilsən də belə görürsən, nə qədər ayələr var ki, qardaşım, təfsirinə baxmasan başa düşməyəcəksən. Hədislər və vallahi şərhinə baxmadan başa düşə bilmərik. Bizim bir müəllim var idi, bizim hazırlıqda kursda Mədinədə. Məhəttə. Ona məhəttəldən hacilik yani, hazırlıq kursudur. Bir də nə çamadanı var idi, içində 2 də nə əşya var idi. Biriz əmzam suydə qabında gətirirdi. Bir də bir lüğətdir. Ərəb dilindən ərəblə məənazət izahdır. Deyir, mən deyir, ərəbəm, mən deyir, o lüğətdən istifadə edirəm. Dil sən də eləmərsən. Nə olsun deyir, Ürcan tərəfindir. Mən ərəbəm deyir, ərəb dil lüğətindən istifadə edirəm. Var da indi ərəbcə sözlərin ərəbcə mənası. Play Store-da da var, fəradsədən yükləyə bilərsən. Söz deyir, ozu başa düşmür. Sən ərəb izahını ver. Deyir, mən ərəbəm deyir, lüğətdən istifadə edirəm. Oqdur ərəblər başa Quran oxuyur, başa düşmür. O şey qaldı əcizə bilər. Demə tədəbbürləməsək, qara şkalpiyum şalmayacaq. İçində olanı başa düşmürsən, ona görə. Başa düşmürük ona görə. Deməli, imanın zəifləmə səbəblərindən biri nədir, qardaşım? Fərqi yoxdur, pandemiya olsun və ya ondan əvvəl sonrakı fitnələr, müsibətlər, bəlalar olsun, sabit qalmamaq, iman zəifinin səbəblərindən biri qardaşım, az Quran oxumağımız, az tilavət eləməyimizdir və tədəbbürsüz mənalarını başa düşmədən oxuyuruq ona görə. Əmələ etmirik ona görə. Əmələ etməyəndən sonra elimin səmərəsi olar, məahir. Heç vaxt Əgər yəndən elmə əməl etmirsənsə, vallahi səmələsi olmayacaq. Səmələsi olmayacaq qardaş. Bu elmin səndə qalmasını istəyirsənsə, bu məlumatların eşitdin dərslərin, mövzələrin yaddında qalmağını istəsəsə, eşidəndən sonra həmişə əməl elə. Əməlsə ki, xeyr bərəkətə nail olasan. Sələflər deyirlər ki, yazdığımız elə bir hədis yoxdur, onu əməl etməyək. Əzbərlədiyimiz elə bir hədis sözünə əməl etməyək. Deyir bizlər deyir Quran əzbərləmək əzbərləmək üçün ona əməl etməklə kömək edərlik bir-birimizə. Əgər mən bu hədis hədisi biz hədis əzbərləndir ona əməl etməklə kömək edərlik bir-birimiz öz nəfsimizə. Yəni mən əgər bu hədisi əzbərləmək istəyirəmsə, mənə nə kömək edəcək o həcə əməl eləmək. Əməl edəsəm onu əzbərləmək mənim üçün rahat olacaq. İmam Əhməd deyir ki, kitabını yazdım elə bir hədis yoxdur ki, ona əməl eləməyim. Hətta eşitdim ki, Peyğəmbər sallallahu əleyhi və səlləm hicam elədi və hicam edənə bir dinar verdi. Mən də getdim hicam elədim, hicam edənə bir dinar verdim. O hədis İmam Əhməd yaddan çıxar. Ya ömür boyu yaddan çıxmasın, əməl eləyib yaşayıb bu hədisə görə. Heç vaq yaddan çıxmayacaq. Bax, problem odur. İman zəifləməsin səbəblərindən biri oxuduqlarımıza, eşitdiklərimizə əməl etməmək. A qardaş yadı yaman dəhşət danışdı. Danıb bir həftə keçsə soruş nə danışdı bilməyəcək. Bu reallıqdır. Düzdür yoxsa yox? Əlbəttə ola bilər. Siz də yaddan çıxara bilərsiniz. Sonra ünvanı deyim, dərsin adını danışdı. Olub dəfələrlə. Qardaş nə oldu? Nə, nə dərsin adı, nə, nə ünvan nə idi? O təsir həmin günün təsirlərində. Ondan sonra o təsir itib gedib qalmayıb ondan. Deməli əməl yoxdur. Ardınca günahlar var ona görə axı. Və bəli, və imanın zəifləmə səbəblərindən biri günahlara meyl etməkdir. Asiliklər imanın zəiflədə ən böyük səbəblərdən biridir. Və ən böyük zərərlərindən biri ilmin olmaması, elimdən məhrum qalmaqdır. Günahların zərərləri. Asiliklər elmin qalmamasıdır. İnsanın əməldən qalması səbəblərinə belə bax günahlardır. İmanın zəiflədəən ən böyük səbəblərindən biri nədir? Bax, elə günahlar, asiliklərdir. Müalicəsi də nədir bunların? Bax, bu qeyd etdiklərim sanki əksidir. Yəni əgər insan imanın artmağını istəyirsə, deməli Allahın kitabına möhkəm yaxşımalıdır. Oxumalı, əməl etməyə tədəbbür etməli, etməli mənalar başa düşməlidir. İmanın artmağını istəyirsə, gözəl salih dostlar seçməlidir. Əks halda qiyamət gün peşman olacaq yomə yəud zəlimə ala yədi. Yəqulu ya yəqulu ya laytəni. Yəqulu ya, ya laytəni ətəxəzətu məl rəsul səbila. O gün zəlim deyir öz bütün barmaqlarını çeyniyəcək. Birin də yox. Hamsın. İnsan bir ağlı iş görəndə peşman olanda niyə elədim deyəsən, düzdür? O gün bütün barmaqlarını çeyniyəcək. Peşmançılığına görə. Kaş ki deyir mən deyir peyğəmbərə rəsulun yoltu gedərdi. Yə və ilətə laytəniləm ətəxəzə fulanən xalila. Kaş ki falan kəs özümə dost tutmayaydım. Lekad adallani ani zikre ba'de iz ja'ani. Mana zikr gelenden sonra beni hak yoldan azdırdı. Ve kana şeytan lil insani khazula ve şeytan insan bile yalgız bırakar, tenha bırakır. Aldadır sonra ki ben sana dememiştim öyle. Niye uydun? Uymazdın. Kur'an gelmişti, peygamber gelmişti. Yalgız bırakar, yardımsız bırakar. Demek ki siz insanlarla dostluk kıyamet günü bize fayda vermeyecek. Kaş ki onu dost tutmazdım, kaş yanında olmazdım, onunla sefer etmezdim, ona uymazdım. Ele peygamberin yolunu tutup Deməli imanımızı artırmaq istəyisə gözəl qardaşlar, bu dünyada, bu məşəqqətli bir dünyada, səbrə ehtiyac olduğumuz bir dünyada, gözəl dostlara, salih insanlar ehtiyac olduğumuz dünyada geriyə bax ələlərinə el tutduraq ki, biz də həmən xətasız, həmişə heçgəs xətadan, günahkən, günahdan, xətadan qarantili deyil. Bütün adəm övləri xata edəcək. Bütün adəm övladları günah edəcəklər. Təbii peyğəmbərlər istisnadır. Allah belə vaxtları bizim bax sadiq insanlara, xatırladan, nəsihət edən insanlara ehtiyacımız var. Eybim olanda, qoy mənə eybimi desin. Məni başa salsın. Problem yoxdur. Qoy desin mənə düzəltsin. Bax belə dostlara ehtiyacımız var. Qutanacağımız, həya edəcəyimiz insanlara ehtiyacımız var. Onda-da aləmlər dillər ki, bilmən bu dərs burda olmuş yoxsa yox? Dostluğun ədəblərindən, qardaşlığın ədəblərindən nədi? Elə insan oturdur ki, onunla oturub duranda qarşılaşan ondan həyə edib ondan tanasa çəkinəsə. Yəni yanında heç şey danışmayasən. Günah etməyə cürətli olmayasən onun yanında olanda. Görürsən belə şeylər var aramızda. Həraz bir hörmətli bir qardaş, şeyx, elm tələbəsi, bir abid salısa yanda. Yanda artıq ki hərəkət edə bilər, qardaş, ayıbdır. Nə digər, digər şabuna bax. Bax bu istəyirsə, bu nə günlədir. Cürət eləmirsən. Bax elə dostlara, yoldaşlara ehtiyacımız var. Bu məşəqqətli bu imtihan dünyasında. Bu səfərimizdə bizim belə yoldaşlara ehtiyacımız var ki, həmişə həyə et, utanar ki, birdən o yerdə atəş kimi danışaram, günaha meyl eləyərəm. Çünki əli insanla dostsa edəndə insan heç vaxt günaha meyl eləməz, cürət etməz, günahdan uzaq düşər. La kin utanmasa həyat məsəl nə isə danışanda zarafat edəcək. Allah qorusun, əl el elə var münkər əməllər deyə utanmır, həyə etmir. Yanında siqaret çəkir, atəş kimi hərəkətlər danış. Elə insanlar var, dostlar, yoldaşlar var, bir-birinə də bütün evlərini açırlar. Biri də birindən utanmır. Getdim, o ilə belələdim, bu ilə belələdim, o dil bunu elədim, belələdim, falan yerə getdim. Onların dostluğu heç bir fayda verməyəcək nə bu dünyədə və nə axirətdə. Həyə edəcəyin, çəkinəcəyin insanlardan oturur dostluq elə. Günahlardan qaçmaq üçün ən böyük səbəblərindən biridir və həmçinin gözəl qardaşlar. Günahlardan uzaq düşmək üçün, təmizlənmək üçün iman zəifini aradan qaldırmaq ən böyük səbəblərindən biri nəfsə hesaba çəkməkdir. Muhasabətun nəs çox mühüm bir şeydir. Yəni Ömər ibn Xattab diri o gün hesaba çəkilməmişdən qabaq bu gün özünüzü hesaba çəkin. Gelmək artıq haqq hesab günüdür. Yəni sənə möhlət, sənə möhlət verilməyəcək, gedib özünü düzəldəsən. Bu gün özünü hesaba çək ki, o gün hesabın yüngül olsun. Bu gün hesaba çəkməsən, o gün hesabımız ağır olacaq. Və həmçinin sonuncu da deyim qardaş tay bizim imanımızı artıran səbəblərdən biri, yəni zəhləyi aradan qaldlaş etdən pis xitam var, pis xitam. Pis sonluqdan qorxmaq. Allah qorusun. Elə bir günah üzərinə gedərlər ki, bizim qiyamət günə əlimizə onlar elə o günahla da hər şey olunaraq. İmanı artıran ən güclü səbəblərdən biri bax o haldan qorxmaqdır. Pis sonluqdan qorxmaq. Həmişə pis sonluğa fikirləşsən, günaha meyl eləyirsən, hə? vallahi meyl eləməyə qadardır. Məsələn, Allah qorusun, nəisə bir günah görməsən, fikirləşin ki, birdən bu halda ölsə, mənim axram nə olacaq yəni. Vallahi o günahdan qaçarım. Aslandan qaç, qaçdığımız qasa, əgər imanımıza sadiq isə, Allahla sadiq isə, qaçasan. Həmizə ölümün xatırlamaq və qəbr sanıqları ziyarət etmək imanı artıran böyük səbəblərdən biridir. Bilirsən ki, sənin də gəlin ora olacaq. Əməllərimizlə baş başa qalacağıq. Orda heç bir şey bizə fayda verməyəcək. Dost, mal, dövlət hamısı bizi tərk edib gedəcək. Qəbrdə tənha qalacaqsan, öz əməllərin yanaşı. Çoxlu zikir, bax o qəbir ziyətlərini artırmaq lazımdır. Əşəti canaza var, elə qılın gedim evə yox. Axıra kim gedə? Dəfnə kimin ged iştirak elə. Və ölümü xatırla. Ləzzətləri daramadı yada ölümü çoxlu xatırla in Allah rəsuliyyə salalla sallə. İnsanın imanı artıran ən böyük səbəblərdən biri qəbr sanığı ziyarətlərdir. Öllər ziat edib ölümü xatırlama, axirəti xatırlatmaq, xatırlamaq və beləcə qardaşlar Allahdan istəyirəm ki Allah təala bizləri xeyrin müvəffəq eləsi imanımızı artırsın. Amin. Hansı müsibət, bəla gəlir, gəlsin. Biz o günlərdə o müsibətlərlə səbir etsin. Əli, əli. Və belə günlər də gələcək. Bu birinci bir imtahan deyil. Bundan da başqa imtahanlar gələcək. Səbir etsən 50 kişinin səabı var. Sahabələrdən 100 kişinin səabı. Bizə hədisdə gəlir Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, sizin sizdən sonra deyir, arxada müəyyən günlər var deyir, çətin günlər var. O günlərdə səbir eləyən əlində kök tutmuş kimidir. O gün əməl edənin səabı Onun etdiyi əməli edənin 50 kişinin səabına bərabərdir. 50 kişinin səabına bərabərdir. Deyirlər ki, özlərindən olan 50 kişinin səabına, deyir, yox, sicidən olan 50 kişinin səabına. Söhbət ora bütün əməllərdən getmir, onu qarışdırmayın. Bunu dəstədə demişdir əfərlərinə. Orda müəyyən əməldən gedir, hansı əməldən? Səbir. Səbirdən əldə edəcəyimiz səbap onlardan onların qazandığı o səbirdən qazandığı 50 səbəbə bərabərdir. Lakin digər ibadətlərlə onlar bizdən üstün deyil, hamısının üstündürlər, hamısının da. Heçcə sahabelərin cihadına, sədaqəsinə, ibadətinə çata bilməz. Lakin burada xüsusi əməldən söhbət gedir. Nədən? Səbirdən qazanacağın savab. Çünki çətin məşəqqətlə günlər var, elə böyük fitnələr var ki, Allah qorusun. Ayaqların sürüşəcəyi fitnələr var. Ən böyük fitnədən çox oxudu fitnə, həzəllə Rasulullah dəccalın fitnəsi. Görün nə qədər ayaqlar sürüşəcək. Nə qədər insan az az dəccala dəccala sığınacaq, ona iman gətirəcək. Çətin ağır günlər hələ qabaqdadır. Bax, belə günlərdə səbir etmək, sünnəni yaşamaq, səbir etmək, əl də köçütmaq kimidir. Və kim səbir edərsə, sahabənin 50 kişinin, sahabədən 50 kişinin səabı qədər səhab qazanacaq. Belə qardaşlarım, Allahdan istəmir, inşallah biz həmişə səbirliç. Hər bir halda biz səbirliçimizi xeyrin müvəffəqilləsi, imanımızı artırsın. Və dua etmək, deyirəm mövzu bitmir, hamsi bir-birə düşür. İmanı artıran ən böyük səbəblərindən biri qardaşlarım dua etməkdir. Dua yaddan çıxartma, vallahi hamının duaya ehtiyacı var. Allahdan istə, namazlarında, qeyri vaxtlarda, müftəcəb vaxtlarda Allahdan imanın təzələnməsini istə. Çünki peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki: "Sizin əyninizdəki köynəyiniz köhnəldiyi kimi iman da köhnələr. Allahdan imanımızın təzələnməsini istə." Və Allah Rəsulü həmişə bu duaları edirdi. Deyərdi ki, "Allahümme a'ti nəfsī taqwāhā, ey, Rəb, ey Rəbbim Allahım, nəfsimi təqwalı et. Özəkkihə ən də xeyrül mənzəh kəh, sən onu təmizə çıxardı. Sən təmizə çıxardan ən xeyirli, sən ən təvalliyə hümməvləh, sən ümvelisə mövlası yardımçısısan." Bu duanı həmişə etmək lazımdır. Bu misal onun digər duaları. "Allahümme yəmuqallibəl qulub" məşhur duadır, bilirsiniz. "Allahım qəlbimi dinə itaatdən çevir." Unutmaq olmaz. Allah Rəsulü pak qəlbli, təmiz qəbli bir insan idi. Bu duaları çox elərdi. Mətbə bunu öyrədərdi. Və deyirdi ki, "Allahım, səndən sadiq danışan deyil, salamat qalb istəyirəm." Bunu deyən Allah rəsulun bu gün səhabələrdirsə, biz siz çox deməliyik, qardaşlar. İbrahim əleyhissalam övladlarının zürriyyətinin və özünün bütlərə ibadət etməsindən Allaha sığınıb, "Pim, Xəlilur-Rəhman." Rəhmanın xəlili bundan Allah sığınıbsa, qardaş, sən mən fitnəyə, bidətə, küfrə düşə bilmərik. Biz daha çox sığınmalıyıq. Dua etmək, dua etmək, dua etməyən qardaşlar unutmaq olmaz.